Sabahınız xeyir değerli həmvətənlər, değerli izleyiciler. Aziz dünyanın dört bir yanına bir tikə çörək pulu üçün səpələnmiş soydaşlarımız. Ölkədə baş verən hadisələr o qədər sürətlə hərəkət edir ki, ümumiyyətlə o qədər sürətlə cərəyan edir ki, hər bir hadisəyə konkret olaraq qiymət vermək imkanımız məhduddur. Və əgər nəzərə alsanız ki, bizdə internetin hansı səviyyədə olması və ümumiyyətlə internet provayderlərinin necə işləməsini, onda bizim çətinliyimiz artıq hər kəsə aydın olacaq. Və bir şeyi xatırladım ki, dəyərli izləyicilərimizə, bizə dəfələrlə yazırlar ki, siz canlı yayınlarınızı deyin, biz o zaman sizlərlə, yəni kontaktda olaq. Həsən vətənlər, əziz izləyicilər, əziz abunəçilərimiz, bizim elə bir imkanımız yoxdur ki, biz dəqiq vaxt deyək. Və Salman bəylə biz dünən danışanda elə bir məkan seçirik ki, orada internetin bizə verdiyi imkanlar bucalaşmamıza, bu müsahibəmizə mane olmasın. Hər halda çalışırıq bu provayderlərlə nə imkanımız var. İndi güya ki, bu analoq olmayan ölkənin analoq olmayan internetindən istifadə edirik və ən yüksək, yəni Gəncədə bugün 20 megabitdən yuxarı, yəni sürət yoxdur. Təbii 20 megabit üzərindən güya yayımlanırıq, amma hər şey göz qabağındadır. Və buna görə də biz sizdən üzr istəyirik. Çünki bu hakimiyyətin elə bir sifəti, bu rejimin elə bir sifəti yoxdur ki, sizdən nəyisə üzr istəyir və nəyinsə ümumiyyətlə səhv etdikləri barədə bunların düşüncəsi olur. Bunlar nəyi edirlərsə düz edirlər. Millətin, xalqın dırnaqarası hesab etdiyi halları belə. Necə ki, İranı üzmək deyib, hər şeyin tam doğru olduğunu deyir. Salam və bir daha sabahınız xeyir. Hər vaxtınız xeyir, bəy. Bəy, sizə təşəkkür edirik. Yəni bu belə deyək də, hər halda sizin də şəkər xəstəliyiniz var. Ona görə biraz bu vaxt ayırıb bizə bu idmanlarınızdan, bu yeriməyinizdən bizə vaxt ayırıb verdiyi üçün sizə bir daha təşəkkür edirik. Və xatırladım ki, dəyərli həmvətənlər, Salman bəylə biz artıq bir neçə gündür müsahibə olmaq istəyirik. Ancaq internetimizin, çərçivimizin bizə verdiyi imkanlar bugünə qismət edib. Və Salman bəyə də bir daha təşəkkür edirəm ki, səhərin bu zaman kəsiyində bizimlə müsahib olub suallarımızı cavablandıracaq. Bəli. Salman bəy, qısa olaraq, yəni ölkədə nələrin baş verdiyi barədə bir, o belə deyək də, özünüzün bir o baxışınızı bizə deyin. Daha sonra biz mövcud o xəbərlərlə bağlı sizlərlə suallarımıza cavab istəyək. Bir daha hörmətli Məhtəb bəy, həm sizin sabahınız xeyir deyirəm. Dəyərli Turani kanalının dəyərli və sədaqətli izləyicilərin hamısını salamlayıram. İlk növbədə onu deyim ki, siz də bayaq qeyd etdiniz. Mən hər gün səhər 6-da oyanıram və Gəncədə olan gözəl bir Gəncə Çay Park kompleksi deyirlər. Gəncə çayının sahilində böyük bir məkan var. Orada gəzişirəm, yəni həm sağlamlığımı qorumağa çalışıram, həm insanların təmasında olurum. Və söhbəti buradan başlamamda səbəb nədir? Və sizin verdiyiniz suala uyğun olaraq qeyd edirəm ki, deyirsiniz ki, ölkədə gedən proseslər. İnanırsınız mı bəy? Deməli, 2 saata yaxın səhər-səhər gəzişirik, yüngül idman belə deyək ki, növlərindən məşğul oluruq, sağlamlığımızı qoruyuruq, insanlar yaşamaq istəyirlər, sağlamlığına məşğul olurlar. Baxmayaraq insanların belə deyək, sosial durumları çətin olsa da, heç olmasa uca yaradanın verdiyi bu təbii imkanlardan istifadə edib sağlamlıqlarını qorumağa çalışırlar, insanları yaşamağa çalışırlar və Yaxşı ki, onu gündəlik əlimizdən müəyyənləşdirmək üçün də almayıblar, məhz bəy. insanların içərisində tamamilə doğrudur bəy. Məhz bu insanların içərisində olarkən bugün bütövlükdə Azərbaycanın bütün məkanlarında, efir məkanlarının zəbt edən, gündəliyi bütövlükdə tamamilə əlini alan bir mövzu var. O da Azərbaycanda keçmiş prezident administrasiyasının rəhbəri, bugün hələ ki Azərbaycan Elmlər Akademiyasını dırnaqarası deyək, Ağ Günə çıxartmış
Ramiz Mehdiyev, onun komandası Rusya'nın Azerbaycan'daki 5. kolonu. Azerbaycan'da son dövrler baş vermiş. Ramiz Mehdiyev'in o cümleden ve diğerlerinin ettiği toy şovlarından bağlı Azerbaycan hükümetinin gösterdiği sert tedbirler ve bundan bağlı mevzulardır. Ve bütün yühler bugün sanki Ramiz Mehdiyev'in evladına ettiği toydan sonra onun ve komandasının Azerbaycan'a vurduğu ziyanla bağlı ülkede giden proseslerdi. Hem temelli gelişirken insanların olduğu sohbetler, o cümleden açığı deyək de, görüştüğümüz insanlarla, təmasda olduğumuz cəmiyyətin nümayəndələrindən əsas mövzu bugün Azərbaycanda məhz bayaq adını çəkdiyim bu toy məsələsidir. Ramiz Mehdiyevin həqiqətən də hakimiyyət tərəfindən haqlı olaraq vurulmasından, onun doğmalarının məhkəmə qarşına çıxarılaraq qolu qandallı 15 gün həbs olunmasından və toy məclisində iştirak edən Azərbaycanın dırnaqarası adlı sanlı tanınmış insanların ki var, hansı ki ona qarşı dönük çıxmasından və onların Ramiz Mehdiyevə qarşı olan belə deyək, həqarətindən gedir ki, bugün Ramiz Mehdiyev artıq çoxları vurur, onlar da artıq elə bir ki, mikrofon növbəsinə dururlar. Bax, əsas mövzu bundandır, hörmətli Mətləb bəy. Salman Bey, size bir sualla müraciət edin. Yani çok təəssüflər olsun ki, bugün artık o Ramiz Mehdiyevin üzerine bir zaman özünün o belə deyək, qurduğu şəbəkə ilk olarak Ramiz Mehdiyevin üzerine cumdu deyək de, yani belə o lorut dilinde deyək. Buna səbəb nə idi? Ramiz Mehdiyevin ümumiyyətlə bunları gözləyirdi mi? Mətləb bəy, düzgün və yerində verilmiş sualdır. Mən sizə bir söz deyim. Mən ilk növbədə bugün çalışacağım şeyi Ramiz Mehdiyev haqqında olan həqiqətləri dilə gətirim. Maksimum çalışacağım şeyi təhqirə yol verməyim. Çünki bizlərə o yaraşmayan sifətdir. Onsuz da Ramiz Mehdiyev haqqında bütün mətbuat yazır. Ramiz Mehdiyevin denizin etdiyi əməllər haqqında çoxları yazırlar. Ama bir məsələni mən sizin nəzərinizə çatdırım. Mətləb bəy, bak, sizin bak bu efirdən siz de başta olmaqla dəfələrlə indi bugün yox. Bugün Ramiz Mehdiyev hakkında söz demeye, onu tənqid etmeye, hatta təhqir etmeye, onun hakkında belə deyək, aşağılayıcı fikirlər söylemeye növbədə duran bugün həm də Ramiz Mehdiyevin bir hava sözünün zamanında qabağa çəkdiyi kadrlar Ramiz Mehdiyev hakkında hansı sözler deyirlər. Ama sizin məhz bu məkanda Turaneli kanalından sizler de olmakla dəfələrlə müsahibələrimizdə sizler bir jurnalist kimi bir belə deyək, efir məkanının sahibi kimi, Turaneli televiziyasının sahibi kimi, mən də bir Ümit Partiyası Gəncə Şəhər Təşkilatının sədri kimi dəfələrlə bu kanalda indi 6 ay yox, illər öncə Ramiz Mehdiyevin, Bəylər Əyübovun, Azərbaycan siyasətində, hətta Kamaleddin Heydarovun belə kimlərin Azərbaycan siyasətində korrupsiyonel məmurlar haqqında kifayət qədər fikirlərimizi bildirmişik. Mən məncə fikirlərimdə yanılmıram. Mətləb bəy, olub mu belə şey dəyərli Doğru Mətləb bey, bəy? doğru. Tamamilə doğrudur. Ama bugün mən hesab edirəm ki, artıq Ramiz Mehdiyev haqqında söz demək, o gündəliyin bir belə deyək, ən sadə, belə ən asan bir mövzusuna çevrilib. Ama 2-3 il, 5 il bundan öncə biz sizin bu kanal vasitəsilə Ramiz Mehdiyev və onun 2. kolon ordusunun adamları haqqında, Rusiyanın Azərbaycana olan təzyiqləri haqqında yadınıza gəlir, hələ 2014-cü ildəki bir yazılar getmişdi. İqbal Ağazadənin Ramiz Mehdiyev haqqında seçilər yazıları. O vaxt siz də mənə bir sual verdiniz. Və 2015-ci il parlament seçkiləndə İqbal Ağazadənin seçilməyən dövründə də siz məhz bu kanaldan verdiyiniz suala onun haqqında dediyiniz sözlər ki, öncədən Salman bəy, mən bilirdim ki, İqbal Ağazadə seçilməyəcək. Bax, o zamandan biz bu haqda danışırıq. Amma bugün Ramiz Mehdiyevin vaxtilə qoyduğu kadrlar onun üzərinə durursa, onun üzərinə deyirsə, həm də Ramiz Mehdiyevin bilavasitə özünün etiraf etdiyi kimi ki, əgər həqiqətən də biz haqqın yolundayıqsa, mənə qarşı bugün həqarət yağdıran, zamanında mənə biyət edən insanların bugün mənə belə söz deməsini ən azı mən sindirə bilmirəm. Aləmin və özümün təhqir olmasına imkan verməyəcəyim. Mənə bu sözü deməyə o adamların haqqı ola bilər ki, ən azı təmiz insanlar olsunlar, mənəvi insanlar olsunlar və bu sözləri, bu beləcə, bu cür mənim gördüyüm işlər haqqında, o cümlədən ətrafımda, ailəm haqqında deyilən sözlərin haqqı olan insanlar desinlər. İndi mən Salman Bey, icazə verin, size o bir sual da verim, elə ikisini də bircə cavablandırın, yəni o yadından çıxacaq.
Ramiz Mehdiyev'in yani kurduğu bir şebekede böyle bir adamlar tapmak mümkündür mü? Mən hesab edirəm ki, Mətləb bəy, biz daim sosial belə deyək, medianın içərisindəyik, çıxışlara baxırıq və mən hesab edirəm ki, Azərbaycan hakimiyyətində bugün Ramiz Mehdiyevin özü də başda olmaqla uzun illər korrupsiya siyasətindən məşğul olmuş Azərbaycanın seçki strategiyasına ağır zərbələr vurmuş bugün Azərbaycan hakimiyyətində Ramiz Mehdiyev komandasının və ona qarşı çıxan insanların içərisində çox təsir edirəm ki, bəy, bir nəfər də olsun belə, bir nəfər də olsun belə Ramiz Mehdiyevə o sözü deməyə haqqı olan insan yoxdur. Doğru. Çünki Doğru bey, doğru. onların özü də belə Ramiz Mehdiyev qədər belə deyək, çirkaba bulaşmış insanlardır. Bugün Azərbaycan hakimiyyətində olan insanların əksəriyyəti, yoxu belə birbaşa lap çoxları, çox-çox insanlar zamanında Ramiz Mehdiyevdən bəhrələnmişlər. Kimlərin adını eşitmədim, Mətləb bəy, ilahi. Ramiz Mehdiyevin özünün ki, dünənki hayqırtı ilə sosial şəbəkələrin bəzəyinə çevrilmiş açıqlamasına baxdınızlar sizlər, kimlərin adını çəkdi. Bəli, Bugün Elmlər həm Akademiyasının müxalifətdən, sahibindir. bəli bəy, həm müxalifətdən, həm hakimiyyətdə təmsil olunan, həm dövlət görevlərində çalışan, həm də parlamentdə əyləşmiş bir çox insanların adını çəkdi və özündə daxildən bir hevsilənə bir ah da çəkdi ki, bu insanlar zamanında mənə biat edirdilər. Amma bugün mənim haqqımda söz demək için növbəyə dururlar. Bax, budur Azərbaycan hakimiyyətinin xisləti. Budur Ramiz Mehdiyev özü sözündə etiraf elədi və birbaşa heç olmasa ömrünün 83 yaşında belə deyək, bugün Azərbaycan hakimiyyətindən, o cümlədən müxalifətində bütün Azərbaycan cəmiyyətinin qınama obyektinə çevrilmiş Ramiz Mehdiyev ən azı vicdanın qarşısına heç olmasa bir duruş gətirib, heç olmasa dedi ki, mənə bu sözü heç olmasa haqqı olan insanlar desin. Amma Ramiz Mehdiyevə hakimiyyət daxilində o sözü deyən və deyə biləcək insanların arasında heç birinin buna haqqı yoxdur. Haqqı olan Mətləb bəy xalqdır. Ramiz Mehdiyevə qarşı o sözü Doğru deyən, bey, doğru deyə bəli. biləcək xalq. Haqqı olan sizi kimi dəyərli jurnalistlərdir. O bir neçə jurnalistlərin adlarını da çəkdi. Bugün müxalifətdə adını müxalifətdə qoyan jurnalistlər. Mən onların adını çəkib sadəcə olaraq reklam eləmək istəmirəm Mətləb bəy. Haqqı olan sizi kimi dəyərli jurnalistlərdir. Haqqı olan sizi kimi belə deyək, efir məkanına rəhbərliyi ilə Turenli kanalının dəyərli izləyiciləridir. Xalqımızdır. Bütövlükdə Azərbaycan müxalifətinin xeyli hissəsidir ki, Ramiz Mehdiyev haqqında zaman-zaman sözlərini deyiblər. Ramiz Mehdiyevin gördüyü əməllər haqqında fikirlərini dəfələrlə bildiriblər, təzyiqlərə məruz qalıblar. Sizlər də, bizlər də. Yadınıza gəlir, Mətləb bəy, hələ 4-5 il bundan öncə sizin məhkəmə yolundan 40 min mi, yoxsa 45 min mi 40 cərimə min olunmanız, manat. ha? 40 min manat bey. 40 min mənat cərimə olunmanız, xatırlayırsınız da özünüzdə, Doğru xatırlayırsınız bağırıyor. da. Bu Təbii ki, dəqiqə bir de şey var da ne tuta olur. bilməzsiniz. Dəfələrlə mənə qarşı, yadınıza gəlir 2 il bundan öncə mən bir fikir söyləmişdim ki, Mətləb bəy, mənim arxamca bir maşın gəzir gecə gündüz. Hara gedirəm o da, nəsə də mənə ziyan vurmaq istəyirlər. Yeri gəlmişəm bu yaxınlarda sizin də mənim də tanıdığımız, çox böyük dəyər verdiyimiz bir insan var ki, şəhərdə tanınmış hörmətli ziyalılardan biridir. Bugün hakimiyyətdə təmsil olunan adamların birinin adından mənə hətta ehtiyatlı olmağı tövsiyə elədi. Mən bunu sizinlə özəl görüşlərimdə deyərəm. İstəmirəm efir məkanından həmin adamın təzyiqlərinin obyektlərə çevirməsini, mən bunu istəmirəm. Amma özəl görüşümüzdə deyərəm həmin adam kimlərdir. Ben, indi mən də çalışıram ki, açığı deyək də, bugün bizim yaşamamız ona görə lazım deyil ki, biz belə yaşamırıq ki, ona görə ki, ya, biz yaşayırıq ki, millətimizə xeyir verək. Biz yaşayırıq ki, millətimizi demokratik cəmiyyət quruculuğunda millətimizi o apardığımız müqəddəs hədəflərə çatdıraq. Biz yaşayırıq ona görə ki, həqiqətən də hələ 102 il bundan öncə qurulmuş Şərqin ilk demokratik respublikası olan Azərbaycanı yenidən dünyanın ən demokratik bir ölkəsinə çevirməyə bacaraq. Axı biz bunu düz 27 il bundan, 28 il bundan öncə etməyə bacarmışdıq. Bir il Azərbaycanda bir hökumət qurmağı bacarmışdı bu xalq. Hansı ki, Şərqin ən böyük demokratik prezidenti olan Əbülfəz Elçi bəy haqqında bir çox fikirlər işlətmişdi. Hətta o zamanın İngiltərənin baş naziri olan Margaret Thatcher onun haqqında nasıl fikirlər işlətmişdi bəy. Mən ona görə deyirəm, bugün Ramiz Mehdiyev kimi insanlar gəldi gedərdir. Əli Həsənovlar gəldi gedərdilər. Amma digər o Əli Həsənovlar hansı ki vəzifədən uzaqlaşdırıblar, bugün artıq onlar gəldi gedər olduqları kimi də amma Azərbaycana
Bugünün de özünde çok büyük ziyan vurmaya çalışan insanlardır. Bugün yine de Azerbaycan Respublikası'nın Milli Elmler Akademisi'nden Azerbaycan siyasetinde ikinci bir devlet kurmaya çalışan, bugün Azerbaycan hakimiyetinden uzaklaştırılmış birçok kadrolar var ki yeniden oraya yığışırlar. Ama benim aldığım malumata göre, o cümleden sosyal şebekelerde yaydığına göre Ramiz Mehdiyev mezuniyete gidip ve bu cür öz Ama yakın da ve işe gelir. nece? Ama işe gelir. Eyle mi? Ha. Ama mende olan malumata göre birincisi Ramiz Mehdiyev kayıtmamasına bakmayarak, ama ben hesap edirəm ki başta Ramiz Mehdiyev olmakla bugün Ramiz Mehdiyev'in həmin toy tədbirində iştirak edən, bugün həm Azərbaycan dövlətində görev sahibi olan insanlar, o cümlədən Azərbaycan hakimiyyətindən yaşına göre bu ve diğer sebeplerden haklı olarak Azərbaycan dövlətinin yüksek çinli memur vəzifələrindən uzaqlaşan insanların hamısı məsuliyyətə cəlb olunmalıdır. İlk növbədə Ramiz Mehdiyev Azərbaycan Respublikasının Milli Elmlər Akademiyasının prezidentliyi vəzifəsindən uzaqlaşdırılmalıdır. Həmin post bəy Azərbaycan Respublikasının prezidentinin mənəvi götürəndə, strateji baxımından götürəndə Azərbaycan Respublikasının prezidenti qədər Ama prezidentinin beyin görə merkezinde böyle. bəli, çok önemli bir vəzifədir. Azərbaycan elmini belə bir adama etibar etmək olmaz. Çünkü Rusiyanın bir nömrəli canişini olan Ramiz Mehdiyev bugün de Azərbaycana ziyan vurmağa çalışır. Son dövrlər onun çıxışlarına baxdınız mı? Hətta bəzi ağzı göçəklər bugün Ramiz Mehdiyevin adını reklam edərək özlərinin kanalları vasitəsilə ki orada çıxış edir. Mən adlarını yenə də çəkib özləri onları reklam etdirmək istəmirəm. Amma dünən onu gözləyənlər, dünən onun haqqında belə deyək, düşünənlər xəyal qırıqlığına uğramış hesab oldular ki, gördülər ki, yalandan bu dəqiqədə onun adına istifadə edib ki, onun kanalında çıxıb sözlər deyəcəklər. Mənə gəlir, bu çox bir uğursuz addım oldu. Yeri gəlmişdən onu deyim də, bəy, Qurban Məmmədovun Azərfridom kanalında. Mən də sadəcə olaraq hərdən birdən kanal dəyişərək baxmağa çalışdım. Amma əvvəlcədən nədənsə də məndə çox böyük inan var idi ki, Ramiz Mehdiyev həmin kanala çıxmayacaq. Bu bir bəlkə də Qurban Məmmədovun attığı bir həm də bir vəkil statusuna uyğun olaraq bir strateji addım oldu. Amma mən öncədən buna inanmırdım. Təbii ki, gedən informasiyalara uyğun olaraq mən də çalışdım ki, hərdən girin baxın. Təbii ki, o bir saat müddətində bir neçə dəfə girdim baxdım. Həqiqətən də mənim gözlədiyim qədər, düşündüyüm qədər də Ramiz Mehdiyev həmin kanala çıxmadı. Buradan da hörmətli Qurban bəyə buradan bir mesaj göndərirəm. Qurban bəy, əgər həqiqətən də siz dünən Ramiz Mehdiyevin kanalında çıxış eləməyinizi həqiqətən də cəmiyyəti inandırmağa çalışmaq istəyirsinizsə, sizə zəng edən o tanışınızın mı, dostunuzun mu Ramiz Mehdiyev kimi ağsaqqalın güya siz kanalda çıxış etməyinlə bağlı öncədən sizdən razılaşdırmışdı. Onun yəqin ki, sizin telefonunuza səsi durur, həmin adamın adını açıqlaya bilərsiniz. Əgər onun adını açıqlasanız, və sizin səmiyyətinizə cəmiyyət, bizlər və biz siyasilər də inana bilərik bəy. Mən bax bunu demək istəyirəm. Yəni bugün bu məsələdən də özü üçün, özünün belə deyək, siyasi kariyeri üçün spekulyativ addımlar atmağı mən düzgün hesab etmirəm. Bu çox yanlış və uğursuz bir addım oldu. Teşekkür ederim bey. Yani Salman bey, bu kanalları koyar kurar çünkü bunların 90% ile hemen o İramiz Mehdiyevler yani zamanında hazırlayıcı Ali Hasanov cütlüğüyle bahen. Yani daha bir sual yani kısa olarak karşı edin. Suallarımız çoktu vaktimiz de yakin ki zaman kesişine uygun olarak azdı. Yani Ramiz Mehdiyev orada bir belə deyə, fraza vurgulayır ki benim aileme toxunabilməzlər. Və eyni zamanda çox maraqlı iqtidar daxilində deyil 5-ci kolon var. Siz bir siyasi belə deyək nümayəndə olaraq bu Ramiz Mehdiyevin attığı bu ox kime yuvarlanıb? Mən bir söz deyim, Mətləb bəy, çalışacağım suallara xırda cavab verim. Təbii ki, Ramiz Mehdiyev kimi aksakal bir insan uzun illər, 40 ildən artıq dövlət görevində Abi eyni aksakal yok, aksakal. Onda aksakallık siması yoktu. mən verişin önündə hatırlattım ki, Mətləb bəy, mən çalışacağım ki, təhqiri ifadələrə yol verməyim o Şimdi ben baxımdan. siz siyasetçisiniz de biz kendi adamıyız. Təbii, yəni bu həm də mənim xarakterimə uyğundur. Yəni mən təhqir etməyi sevmirəm. Təbii ki belə bir insan Allah'ın verdiği aksakal yaşına çatıb onun da emosiyası göstərdi ki hətta
kanallarda yayılan kimi o meşhur filmdeki gösterileri bir axırıncı aşırımda Kərbəlayın dilinden onu montaj eləmişler ki, hatta oğlum Yadrullanın dünyasını dəyişəndə belə bir zərbə vurulmamışdı. Siz bilirsiniz mi Ramiz Mehdiyev içinden ne kadar gövnəyir? Hakikaten Ramiz Mehdiyev özü çok güzel biri ki, Rusiyanın 5. kolonunun ajan ordusunun rəhbəri birbaşa canışın o özüdür. Ve onu, hem de onu demek ki, benim aleme hiç kim toxuna bilmez, o hala da Rusya'ya güvenir. İlk növbədə onu deyim ki, Rusya artık Ramiz Mehdiyevi bəy işlədilmiş bir kadro kimi tamamıyla kenara turluyor. Rusya hiçbir zaman hiçbir qüvvəsinin, hiçbir ölkənin arkasında durmuyor. Rusya İraq'ı attı, Rusya Misir'i attı, Rusya zamanında Kuban'ı atıp, Vietnam'ı atıp, uzun iller arkasında durduğu qüvvələn sonradan Afganistan'ı atıp, o cümleden insanların da attı. Bak bu kimi Ramiz Mehdiyev de onun için çok büyük əhəmiyyətli figür olsa da bugün Rusya'da Rusya Azerbaycan'da növbəti Ramiz Mehdiyevler axtarışındadır. Ama Ramiz Mehdiyev özünü Rusya'ya yeniden təklif edir ki həm də inan Sırıyır. Təklif etmir edir bəy. ki hə, mən hələ də sizin kadınız ola bilərəm, hələ də sizə güvənirəm və 5-ci kolonu ünvanlamaqda açığı deyim bu həm də iqtidara bir mesaj göndərdi ki iqtidara mən baxmayaraq ki bunu düzgün hesab etmirəm və açığı buradan birbaşa da deyim ki bu mesajı bu birbaşa ölkənin prezidenti İlham Əliyevə yönəltdi. Mən bundan öncə demişəm, bir neçə kanalda çıxışlarımda da demişəm, son dövrlər İlham Salman Əliyevin Bey, o İlham Əliyevi çok tərifləyir. Ay, hörmətli prezident, ay nə son bilim, dövrlər möhtərəm prezident. Orada bu qanadı, yəni kime ünvanlayır? Bakın bu adam İlham Əliyevi tərifləyir, İlham Əliyevin komandasında olan başka bir komandanı vurur. İlham Əliyevin komandasında ve İlham Əliyevin bu dəqiqə ölkənin prezidenti kimi mən elə hesab edirəm ki komanda kimlərəsə deməyindən daha çox İlham Əliyevin özünü nəzərdə tutur. Ama tabii ki möhtərəm prezident ölkənin başçısı demək bunlar elə ifadədir ki həm də Ramiz Mehdiyev özünü qorumağa çalışır. Mən açığı deyim də o prezident haqqında axı konstitusiyada müvafiq bir maddə var ki konkret o ittiham eləməkləri bu cavab verə biləsindir. Ama həqiqətən də bugün ölkə prezidentinin son dövrlər Qarabağ məsələsində konkret müstəqil mövqe nümayiş etdirməsi açığı deyək də birbaşa ən azı ölkənin prezidenti Qarabağ məsələsində müstəqil Rusiyanın iradəsindən kənar mövqe sərgiləyir. O cümlədən son dövrlər Türk ordusunun Azərbaycana gəlməsi, Azərbaycan prezidentinin türklərlə xüsusən də Erdoğanla xüsusi danışıqlar aparılması, Türk ordunun Azərbaycana gəlməsi və Ölkə prezidenti Cənab İlham Əliyevin daha çox Türkiyəyə meyilli olması, Qarabağ probleminin Türkiyənin köməyindən, Türkiyənin ordusundan birgə həll etməyə meyilli olması Ramiz Mehdiyev başda olmaqla Rusiyanı çox ciddi endişələndirib və Ramiz Mehdiyevin vurduğu birbaşa hədəflər də bundan irəli gəlir. Amma İlham Əliyevin komandasında olan ikinci bir klan ki deyirsiniz, Rusiyanın 5-ci klanı. Mən hesab edirəm ki, Ramiz Mehdiyevdən böyük Ramiz Mehdiyevdən daha azman Rusiyanın 5-ci kolonu ola bilməz. Bu mənim özümün şəxsi və səmimi fikirlərimdir. Mən çox hatırladım ki, değerli həmvətənlər, Salman Bey'e yani verdiğim sualın cevabını mən öz düşüncelerimle size hatırladım. Ramiz Mehdiyev'in ünvanladığı ok birbaşa dolayısıyla değil, birbaşa Mehriban Aliyeva'ya ünvanlandı. Çok təəssüflər oldu. Bugün yani ölkədə islahatçı qanad, yani əgər islahatlar veya islahatlar aparılacaqsa, İslahatçı kanadın başında duran şahs odur. Ve Ramiz Mehdiyev'in dırnaqları, elleri, o korrupsiya şəbəkəsindən, o ne bileyim kurduğu o sxemlərin dağılmasından yana gedirsə, tabii ki Ramiz Mehdiyev bundan birbaşa Mehriban Əliyevanın nəzərdə tutur. Yani burada ikinci bir şahs yoxdur. Möhtərəm prezident, ne bileyim hörmətli prezident. Ve Salman Bey, size daha bir yani yadıma düşmüşken Mehriban Aliyeva demişken bir sualim varlayayım. Ümumiyyətlə ölkədə aparılan bu iqtisadi və siyasi islahatların imitasiya olmamasına getirip çıkaracak herhangi bir adıma inanırsınız mı? Bir siyasetçi olarak. Bəy, təbii ki, birisi inanmak istəyirəm ki, isə həm də inanıram. Birisiz bəy, uzun illərdir Azərbaycanda bax bugün gördüyümüz hakimiyyət, özü də bunun
En yüksek görevinde təmsil olunan Ramiz Metiyev ve Rusya'nın 5. kolonu deyilen kuvvetler bugün bu derecede vurulursa, Azerbaycan hakimiyeti başta da ülke prezidenti İlham Aliyev olmakla ve eğer sizin dediğiniz kimi de hakikaten de ülkenin vice prezidenti Hanım Mehriban Aliyev Azerbaycan'da islahatları meyillidirse, ben buna inanırım ve inanmak da istedim. Bundan başka yol da yoktur. Hürmetli Bəli, Mehtap Bey, bəli, hürmetli bəli, izleyiciler, bəli, bundan doğru. başka yolumuz da yoktur. Mən hesab edirəm ki, həqiqətən də bugün baxmayaraq ki, uğursuzluklar olur, baxmayaraq təyin olunan kadrlar hələ konkret olaraq, belə deyək, yerlərində olmasalar da, amma həqiqətən buna çox böyük bir cəhd var, həqiqətən buna çox böyük istək var. Biz bunu özümüzün, belə deyək, müşahidələrimizdə görürük. Biz neçə illərdir siyasətlə məşğul olub, yəni siyasətin aşağılı, yuxarılı bir çox, belə deyək, izlerini yaxşı analiz etmeye bacaran insanlarıq, siyasetçilerik. Ona göre de hiss edirəm ki, bugün Azerbaycan'da hakikaten de islahatların belli kuvveler ve siz de Mehriban Aliyevanın adını çekirsinizsə, ben de bunu sizin fikirlerinizle tam şerikim. Hakikaten de bu belli kuvveler var ve bunu etmek isteyen kuvveler de var. Bugün Azerbaycan'da hakikaten de Heydər Əliyev Fondunun adından hürmetli Mehriban Hanım en azı pis ve yaxşı Azerbaycan'da tähsilere çok büyük tövbeler verebilecek. En azı hiç olmazsa ülkede belə deyək, neçə min məktəblərin təmir olunmasını kömük edib. Abi İnsanların axı Təhsil Naziri var. Niyə bir Heydər Əliyev fondunu eləməlidir ki? Təhsil Naziri nəyə baxır ki bəs? Bəs Təbii dövlət ki, təhsil nazirləri bəy, təhsil naziri hələ bugün ən azı həmin fonddan bunları edirsə, bunu islahatlara bir addım hesab edirəm. Həm də siyasi kurallarda gəzən söhbətlər. Mən hesab edirəm ki, bu məsələ həqiqətdən özünü təsdiqini tapacaqdır. Bu azman ki qrup var ya, bəy, bugün Azərbaycanda seçki dəllalları, uzun illərdə Azərbaycanda seçicilərin səsini oğrayan, Azərbaycan seçicisini bir mənalı şəkildə heç kimi hesab edən, hətta Azərbaycan cəmiyyətinə çox təəssüf ki, Azərbaycan xalqını seçkiyə inanmamağa öyrədən bir qüvvələr var. Bunlar hakimiyyətdən Ve bu uzaqlaşdırılmaz. şimdi bu kuvve ile Mən hesab Ramiz Meyfeldi de. Bəli, bəy, Azərbaycanda növbədən kənar parlament seçkiləri keçiriləcək. Azərbaycanda növbədən kənar prezident seçkiləri keçiriləcək. İlk növbədə Azərbaycanda Azərbaycanın imicinə çox böyük zərbə vuran, Azərbaycanı banan ölkələri səviyyəsində endirən konstitusiya dəyişikliklərinin yenidən bərpasına çalışacaqlar. Mən bunu hesab edirəm, bunlar olacaq və buna inanıram və bunlar olmasa bugünkü hakimiyyət Ramiz Mehtiyevinin talihinden daha pis günler yaşayacak. Çünkü halk artık açık deyirəm bə, inanıb. Halk artık hakikaten de islahatlara meyil gösteren kuvvetlere destek vermeye hazırlaşacak. Ama bu demek değil ki, həmin halkın destek islahatlara destek verir. Halk bey bu islahatları aparan kuvvetlerden daha çok islahatların özüne meyillidir. Bugün Ramiz Mehtiyevin bey yəqin ki o sualı mənə verəcəkdir, ya verməyəcəkdir deyirəm ki, uzantıları o kadar büyüdü ki, Respublikanın Bəli, bütün elə ben kuvvetlerini istedim onu verim. Salman Bey, bütün çok sağ olun. bölgelerini əhatə edib. Dünən də ölkə prezidentinin dünən mi, ötən gün mü iki belası var və Sadır rayonu icra başlığa təyinatını göstərdi. Sonra ki, təhsil naziri məsələsini qoydu ortalığa. Bir çox yerlerde regionların icra başlığı, sonra bir hafta bundan önce Kürdəmir icra başlığının həbs olunması məsələsi. Bugün Azərbaycanın bəy, bölgelerinin əksər rayonlarının icra başlıları, əksər rayonların polis rəisləri, hətta bəy, mən çox üzr istəyirəm, prokurorları mı sonra belə deyək, onların yol polis idarələrinin rəisləri belə Ramiz Mehtiyevin bir avaçlı müdaxiləsi nəticəsində təyin olunmuş kadrlardır. Doğru. Ramiz Mehtiyev Bəli. və Rusiyanın 5-ci kolonu ölkənin bütün belə qütlərinə o qədər sirayət ediblər ki, bunları təmizləmək bəy, uzun müddət vaxt aparacaq. Hətta Ramiz Mehtiyev bir mənalı şəkildə o vəzifəsindən uzaqlaşdırılsa da, Ramiz Mehtiyevin kadrları vəzifələrdən uzaqlaşdırsalar belə, bu çeteni uzaqlaşdırmaq bir çətinlik törəcək yerlərdə, regionlarda. Yeri gəlmiş Əhməd bəy, mən buradan bir daha anons edeceğim. Bir dəfə də bu sözləri demişəm. Ramiz Mehtiyevin Gəncədə də çox böyük uzantılar var. Gəncədə də Ramiz Mehtiyevin, belə deyək, konkret olaraq əməllərini həyata keçmək istəyən qüvvələr var. Xatırlayırsınızsa, bir ay mı, nə qədər bundan öncə sizin həbs məsələsiniz var idi. Mətləb bəy, yadınıza gəlir, bir çəkilişə görə sizi də həbs elədilər. Bəli. Təxminən bir ay önce. Mən bu vaxtda hələ konkret olaraq demək istəmirəm. Amma Ramiz Mehtiyevin Gəncədə mənə, bu araşdırmalarım davam edir. Mənim artıq şəxsi arxivimə özəl
arxivimə xeyli məlumatlar daxil olur. Onları yığıram. Bir xeyli şeylər olduqdan sonra mən sizdən xahiş edəcəm. Konkret olaraq bununla bağlı bir veriliş təşkil edək və həmin verilişdə mən Ramiz Behtiyevin Gəncə şəhərində də olan uzantılarının, onların hansı yeyintilərə yol verdiyinin, onların Gəncə şəhərində konkret olaraq hansı ki Ramiz Mehdiyev haqqında bu şayələr artıq gəzir ki, ölkədə bir Ramiz Mehdiyev onun komandası açıq deyə çeviriş etməyə hazırlaşırlar. Onun Gəncədə uzantıları var. Bunun haqqında mən sizlərə bu məlumatların verəcəyim. Təbii ki, mənə elə gəlir ki, sizlər bunları bilməmiş deyilsiniz. Çünki bu hadisənin anonsları hələ bir ay bundan öncə artıq bu olub. Mənim yazılarıma da verilən şəhərlərdən də mən bunu görürəm ki, Gəncədə bulan uzantıları az deyil. Mənə olan özəl zənglərdən də hiss edirəm ki, mənə olunan xəbərdarlıqlar, konkret olaraq belə hədələr özünü göstərir. Sizdən özəl söhbətlərimdə bunu deyəcəm. Bunu efirə buraxmaq istəmirəm. Hələ ki, həmin adamları belə deyək, təzlərdən uzaq saxlamaq istəyirəm. Amma zamanı çatacaq çox yaxın bir zamanlarda sizin efir məkanında bununla bağlı çıxışlarımızı edib, Ramiz Mehdiyevin Gəncədə olan uzantılarla bağlı konkret fikirlərimiz deyəcək və hədəfin adını konkret çəkib, adlarını çəkib, hansı yeniliklərə yol verilməli ilə bağlı, Gəncə şəhərinin konkret olaraq son dövrlər təyin olunmuş icra başlığına qarşı hansı hücuma keçəcəklərini, hansı belə deyək, məkirli planlarının olduğuna bağlı açıqlama verəcəyəm. Bununla mən tam geniş bir məlumatım vardır, Mətləb bəy. Çox sağ olun, Salman bəy. Və qısa olaraq mən bir şey də soruşum. Salman bəy, yəni siz bir daha qeyd etdiniz ki, bu uzantılar hələ çoxdur. Yəni Ramiz Mehdiyev şəbəkəsini dağıtmaq heç də çox rahat deyil. Əgər dağıda bilsəydi, yəqin ki, ən azından Cəlilabadda baş verən hadisələr, o belə deyək, bizim əməkdaşlara, bizimlə əməkdaşlıq edən insanlara qarşı törəməzdi. Sanki Cəlilabad bir xanlığa çevrilib və bu xanlıqda ümumiyyətlə Azərbaycan Respublikasının qanunları işləmir. Əgər işləsəydi, yəqin ki, orada jurnalistə bu qədər hücum, bu qədər o nəsə deyib, özür dilerim, nəyə hücum? Sosial problemləri işıqlandıran bir jurnalistin siz təsəvvür edin ki, nələrini əllərindən almadılar. Qanun həbs ediblər. Bacarağın həbs ediblər. Bizə müsahibə verən, hansı ki, deyir, mən intihar həddinə çatdırıram, mən özümü intihar edəcəm, heç olmasa balalarım gözümün qabağında bu vəziyyətdən çıxsın. Onun ailəsini gəlib həbs ediblər. Və hətta bizim əməkdaşın, yəni bizimlə əməkdaşlıq edən bir jurnalistin, o başqa bir qəzetin əməkdaşıdır. Bunun təsəvvür edin ki, Salman bəy, qayni ilə bacanağın həbs ediblər. Həbs edəndən sonra hakim bunun atasından 100 manat pul alıb ki, sənin oğluna mən 30 sutka verəcəkdim. Sən bu 100 manatı verdiyinə görə, yəni mən bu 100 manata görə mən bunu 15-15 çıxıram. Çox ədalətli hakim olur. Mən hər zaman deyirəm, dəyərli həmvətənlər, ölkədə islahat məhkəmə sistemindən başlamalıdır. Məhkəmədə olmayacaq islahatın heç bir önəmi olmayacaq. Çünki insanların son sığınacaq istədiyi yer, son haqqının tələb edəcəyi ünvan, ediləcəyi ünvan, etməli olduğu ünvan məhkəmələrdir. Salman bəy, təşəkkür edirəm. Son sual olaraq, yəni son olaraq nələr demək istəyirdiniz, nələr yadınızdan çıxdı? Buyurun bəy. Bəy, siz vurguladınız, xırdır cavab verəcəyib Cəlilabad məsələsi. Bəy, mən də fikrimdə bundan öncə demişdim ki, Azərbaycanın əksər rayonları, Azərbaycanın inzibati ərazi vahidi olan bütün rayonların əksəriyyətinin icra başçıları məhz bu klan tərəfindən təyin olunur. Əksəriyyəti. İndi yavaş-yavaş artıq birbaşa həmin rayonlara təyin olunan icra başçıları baxırsınız, ölkə başçısı qəbul edir, onlara tövsələrini verir, onlara tapşırıqlarını verir və konkret olaraq verir. Amma bir zaman, bayaq dediyim kimi, dövlət içərisində qurulmuş bu dövlət Ramiz Mehdiyevin o dırnaq arası deyək ki, dərin dövləti Azərbaycanın ikinci bir dövlətinə, daxilində ikinci bir dövlətinə çevrilmişdi. O cümlədən bizim Cəlilabad rayonunda olan hadisələr və orada onun dəyərli jurnalistləri, sizin kanal vasitəsilə də baxıram, ona da qiymət verirəm, hansı mərhumiyyətlərə tuş gəldiyini də görürəm. Bu təkcə Cəlilabada şamil olunmur, bəy. Azərbaycanın bütün bölgələrində olan, Qazaxda da belədir, Axsavada da belədir, deyək ki, bir çox bölgələrdə belədir. Amma indi mən Gəncədə yaşayıram, demirəm, Gəncənin belə deyək, rəhbərliyi bir iki ilə yaxındır dəyişilir. Mən Gəncədə bir dənə həbs görməmişəm. Yəni kimisə də açıq deyək, konkret olaraq yamı
müxalifətçilərdən, kimlərdən görmüşəm, dəstəkdən getmir bəy. Konkret olaraq görürük ki, nisbətən islahatları meyilli qüvvələr var, amma Azərbaycanın bütün bölgələrinin əksəriyyəti bu cürdür. Cəlilabad kimi, Qazax kimi, Aksafa kimi, Belasuvar kimi, yəni bütün bölgələrdə bunları təmizləmək, köhnə kadrları və korrupsiyonlu kadrları, o vəzifədə oturan həbs olunan kadrların hamısını bir araya gətirsək, biz görərik ki, Azərbaycan çox böyük geriyə düşüb. Azərbaycan elə bir ki, dərənin dibinə gəlib yuvarlanıb, bu Ramiz Mehdiyevun komandasının vurduğu zərbələr nəticəsində. Amma təbii ki, mən yenə də inanıram, Azərbaycanın müxalifətinin təmiz qanadına inanıram, Azərbaycan xalqının təmiz qüvvələrinə inanıram, Azərbaycanda siz kimi dəyərli jurnalistlərin xalqın səsini səsləndirməyinə inanıram, Azərbaycan hakimiyyətində olan az çox təmiz qüvvələr, səsi çıxmayan bizim də tanıyıb bilmədiyimiz qüvvələr var ki, amma bəzilərini hiss edirik, görürük, bu qüvvələrə inanırıq və Azərbaycanda islahatların aparmasına meyilliyik və hesab edirik ki, bu islahatlar aparılmalıdır. Aparılmayacağı təqdirdə Azərbaycan hakimiyyətinin vəziyyəti bundan da pis günə yuvarlanacaq. Azərbaycanın ən önəmli problemi olan Qarabağ problemi bundan da daha 27 ildə belə çözülməz olaraq qalacaqdır. Əks halda Azərbaycan daha pis vəziyyətə düşəcəkdir. Və hesab edirəm ki, Azərbaycanda islahatların aparılması, Azərbaycanda həqiqətən də bunun imitasiya olmaması, xalqın istəyinin həyata keçirilməsi Azərbaycanın bugün islahat aparmağa meyilli olan qüvvələrinin xeyrinə olardır. Bütün Azərbaycanın xeyrinə olacaqdır bu addımlar. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Salman bəy, təşəkkür edirəm bir daha sizə bizimlə, yəni o müsahib olub suallarını cavablandırdınız. Dəyərli vətəndaşlar, mən qısa olaraq bir şeyi xatırladım ki, artıq reportajımızın sonudur. Mən Ramiz Mehdiyev və Ramiz Mehdiyev kimi şərəfini, namusunu, ləyaqətini ayaqları altına qoyub ucalan məmurlara uzun ömür arzulayıram və can sağlığı arzulayıram. Siz baxın, 27 ildi bu xalq dözüb, 3 ay, 4 ay Ramiz Mehdiyev dözmür. Hansı ki, bütün bu şəbəkəni elə Ramiz Mehdiyev özü qurub. Hansı ki, bu hücum taktikasını Ramiz Mehdiyev özü qurub. Mən artıq ona boz kardinal yox, bədrəng kardinal deyirəm. Çünki onun artıq bozluğu da qalmayıb. Hansı sifətə düşüb, hansı sifətlərə bundan sonra düşəcəyini Allah özü məsləhət bilsin. Amma onlara bol ömür arzulayıram. Bol ömür. Nə qədər bu millətə etdikləri zülümləri gözləri ilə özlərində olanda görsünlər. Və mən burada bir təklif də vermək istəyirəm. Salman bəy, yəqin ki, siz də mənim təklifimə şərik olarsınız. Gəlin, biz elə Ramiz Mehdiyevin hüquqlarının müdafiə komitəsini yaradaq. Çünki Aqsaqqal, o bayaq dediyiniz, Aqsaqqal adamdır. İndi mən ona başqa bir şey deyə bilmirəm, çünki 82 yaşı var. Ağ saqqal deyək, adamdır, gəlin bunun hüquqlarının müdafiə komitəsini yaradaq, yazıqdır. Heç olmasa bunu bu 82 ilə mindir, 83-ə keçib keçməyib, Allahın verdiyi ömürdür. Keçib, 83-ə keçib. Cəhənnəmdə indi etdiklərini Allah özü cəzalandırır onsuz da. Amma bunu bu hüquqlarını müdafiə edək, çünki biz bunu dönəmində biz bunu sözünü demişik. Bugün biz Ramiz Mehdiyev haqqında nə isə demək, ümumiyyətlə, mənim bir xasiyyətim var, ölmüş insanlar haqqında fikir söyləmirəm. Hərdən mənə deyirlər ki, axı bunlar sağırlar, deyirəm, bəylər, onlar krestodakən sağırdılar. O kresto bunların altından çəkildisə, bunlar ölürdülər. İstər o Elmar Vəliyevlər, istər, nə bilim, Ramiz Mehdiyevlər. Mən zamanında Ramiz Mehdiyevə yerdiyizdə var da, Salman bəy, bir təklif vermişdim ki, Ayzalım oğlu, heç olmasa otağın qapısından bir eşək nalizat qur. Elə onsuz da sizin kafanız elə paçdı, o belə deyək də, həmin o canlının kafası ilə təxminən eyni işləyir. Amma zamanında eləmədi bu zalim oğlu zalim, onu göz apardı. Bax belə dəyərli vətənlər, dəyərli izləyicilər, verilişimizin sonuna gəldik. Və sizlərdən də xahiş edirik ki, cəmiyyət olaraq, cəmiyyət yox ha, cəmiyyət olaraq, bugün mövqeyinizi qoyun ortaya. Bugün ölkənin taleyi həll edilir. Bugün ölkənin suverenliyi həll edilir. Bugün ölkənin parçalayan qüvvələrin barmaqlarının kəsilməsi zamanı baş verən haray həşirə baxın.
3 ay dözmürlər. Bir, tutaq ki, ailəsindən 2 nəfərin aparılmasına bu adam dözənmir. Amma Ramiz Meytevin təkcə jurnalistikaya Ələ Həsanovla vurduğu zərbənin həbs etdirdiyi jurnalistlərin sayına fikir versəniz, İramiz Meytiyevin hətta o erməni qaynlarının üstünə gələsi olsaq belə bu sayı tamamlamayacaq. Amma bugün İramiz Meytiyevlər buna dözmürlər, dəyərli həmvətənlər. Bilirsiniz niyə dözmürlər? Ona görə ki, bunlar öyrəniblər diktə etməyə. Ona görə bunlar öyrəniblər təzimə, bunların qarşısında baş əyməyə, İramiz Meytiyevin əlindən öpməyə. Və bu uzandılar, bu uzanan əllər artıq kəsilir. Mən hər dəfə demişəm və bugün də deyirəm. Rusiya bizim qonşumuzdur. Biz bundan imtina edə bilmərik. Qonşuluq verban siyasətimizi aparmalıyıq. Bu təbiidir. Ən azından bizim Rusiyada bugün o necə deyim, belə demək mümkünsə, çörək dalınca bir tikə çörək ucubatından Rusiyaya gedən milyonlarla insanımız var. Bunları qəbul edək. Amma bugün Azərbaycanın müstəqilliyinə əl uzadan, Azərbaycanın dövlətçiliyinə əl uzadan, Azərbaycanın bayrağına, gerbinə, himninə dil uzadan insanların dili kəsilməlidir. Uzanan əllər kəsilməlidir. Mənim doğma qardaşım olsa belə. Fərqi yoxdur bunu kimin olduğu. Bu adamlar artıq o nətər deyim, professional bir çete qurublar. Və siz görürsünüz, bu çete dağıldıqca ölkədə nələr baş verir. Və nələrin baş verəcəyi barədə anonslar verir Ramiz Meytiyev. Və siz təsəvvür edin, bir 82 yaşına bu adam gəlib, indi ayılıb ki, ölkədə hər kəs qanun qarşısında cavabdehdir və cəzalanacaqlar. Mesaja baxın, ha. Yəni, bugün ölkənin Elmlər Akademiyası artıq iki hakimiyyətliyin formalaşması üçün yaradılan bir kabinetlərdir. Bu kabinetlər dağılmalıdır. Və bizdə olan məlumata görə artıq həmin vurulan və eyni zamanda vurulmayan İramiz Meytiyevi, mən ona Ramiz də deyə bilmirəm, Meytiyevin komandası həmin oradadır. Amma çox təəssüflər olsun ki, bugün artıq bu əllər kəsilir. Mən çox istəyərdim ki, İramiz Meytiyevin Azərbaycan müstəqilliyinə vurduğu zərər, Azərbaycan müstəqilliyinə vurduğu zərbə anlaşılsın. Bunu kimi vurması fərqi yoxdur. Ölkə batısının özü vuracaqsa buna qarşı biz mübarizə aparmalıyıq. Kimliyinə nasıl olmayaraq, fərqi yoxdur bunun. Bugün Azərbaycan dövlət... Çünki bizim qazandığımız, yəqin Salman bəy də yəni mənə şəhəri çıxar, yeganə qazancımız bugün Azərbaycanın müstəqilliyidir. Varımızı taladılar, əmlakımızı taladılar, damarlarda qanımızı sordular, ciblərimizi sordular, artıq sümüklərdə iliklərimizi belə sorublar. Yeganə qazandığımız şey bugün Azərbaycan üçün Azərbaycanın müstəqil bir dövlət olmasıdır. Bir bayrağa, bir gerbə sahib olmağımızdır. Bugün Azərbaycanda doğulan uşaq əgər 500 dollar, nə bilim 600 dollar civarında borcla doğulursa və doğulduğu gündən borc, rüşvət, eyni zamanda öldüyü anda ailəsini belə zərb altına qoyub gedirsə, borc altına qoyub gedirsə, bunlar hamısı bu çetenin əməlləridir. Və baxın, dəyərli əməllər, mən qısa olaraq biraz, yəqin ki, uzun danışdım. Gəncə şəhərində niyə demin atasının, nə bilim, dayısının deyək də, yas mərasimi keçirilməlidir? Özlə, necə deyim, heç bir o maskadan nədənsə istifadə etmədən. Amma tutaq ki, hər hansı bir şəhidimizin dəfininə onun qanı ilə suvarıldığı torpaqda onun dəfninə icazə verilməlidir. Onun dəfni Azərbaycanın o heç olmasa o valideynləri ovunduracaq bir səviyyədə imkan verilməməlidir. Niyə? Bu nə qədər belə ayrı təşkiliyi olar?
Ben nədir bu Mələkə Abbasadənin nə bilim yaxın qohumudur, dayısıdır. Və Hacı Rəcəbli niyə məsələn cəzalandırır? Niyə məsələn Bəylər Eyyubovun indi yayıldı şəbəkələrdəki nəvəsinə sünnət edib özü də Kürt mahnıları. Tabii. Kürt mahnıları oxusun da bu adam Kürtdür də biz də bunu danası deyirik ki. Amma nə oldu bunlara bu şamil edilmir? Niyə? Niyə Ağdam təhsilinin nə bilim müdürəsi bu gün hələ vəzifədədir? Bak bütün bu halların cəmi ölkə ilə, dövlətlə, dövlətçiliklə vətəndaşları ayıracaq sərdlərdir. Hələ mən dövlət batçını qoyuram qırağa. Dövlət batçı onsuz da elə bir anlama gəlib çıxır ki, onun o 700 bin yapıb belə həmin o qazılan, özünün qazdığı, ha, heç kimin yox. Elə həmin o yapın, Ramiz Mehdiyev çetəsinin özünün təyin etdiyi kadrların əməlləri nəticəsində onun 700 min yapın dolduracağını mən ümid etmirəm. Bir daha sizlərə təşəkkür edirəm. Hanım bəy, sizi də Çok sağ ol. gözlətdim efir məkanında. Çok sağ ol. Təşəkkür Sen edirəm bəy. Dəyərli həmvətənlər, dəyərli izləyicilər, sizdən tək xahişimiz bizim reportajlarımızı bəyənməniz və kanalımıza abunə olaraq bizə yardımcı olmağınızdır. Çünki bizi ayaqda saxlayan sizlərsiniz. Biz sizlərdən biriyik. Tamam və bayaq qeyd etdik. Biz rəiyyətdən gəlmişik. Və bu gün də rəiyyəti təmsil edirik. Biz isti kabinetlərdə oturub, soyuq havada gəzən insanların vəziyyətini öz oturduğumuz kabinetlərin ab havası ilə hiss etməyən bir insanlarıq. Çünki sizlərdənik. Və bütün bunları nəzərə alaraq sizdən xahiş edirik ki, bizə tək yardım olaraq paylaşımlarımızda kömək edin. Abunə artımında bizə yardımcı olun. Çalışın, sağlam olun. Sağlam olun ona görə ki, biz hələ bu hadisələrin çox şahidi olacağıq. Hələ bu dözülməzliyin çox şahidi olacağıq. Belə bəyanatların verilməsinin çox şahidi olacağıq. Və mən bir daha deyirəm, Allah İramiz Mehdiyevə, Ramiz Mehdiyev cənablarına, mən indi ona cənabları deyim. Çünki zamanda biz onu çox tənqid etmişik. Uzun ömür arzulayıram. Uzun ömür. Bundan sonra en azından bir 5 yıl. Ve 5 yıl o ettiği ömürde o 27 yıl ettiği o zulümlerin küçük bir hissesini gözleriyle görecek kadar ömür arzulayıram. Allah'ın verdiği ömür. Ben onun ailesinin Ermeni ne bileyim ne. Ama ben öyle Salman Bey çok teessüf ediyorum ki Ramiz Mehdiyev elə o aparıb Yerevan'da, o İravan deyək də, o Göyçə Gölünün qırağında tutaq ki, uşağına bir toy eləsəydi, kimin nəyinə gərəkdir. O da bilirsən, o qanmamazlıq mı deyim, yox, nətər deyim, özünə güvənç mi deyim, Rusiyaya arxayınçılıq mı deyim. Yəqin ki, bunu əvvəldən düşünməyib və bir daha sizlərə xatırladım ki, dəyərli əmətlər, İramiz Mehdiyevlər birdəfəlik istifadə edilən prezervativlərin tam o istifadə müddətinə qədər yararlı ola biləcək bir əşya halındadırlar. Tullandılar, tutardılar. Rusiyanın Azərbaycanda bu gün apardığı siyasi kursun nəticəsi budur. Bir daha sizlere təşəkkür edirəm bizə Çok sağ ol. ayırdığınız zamana Ben de görə teşekkür ederim. və değerli həmvətənlər, vaxtınızı bizə halal edin. Çünkü biz her zaman halallıqla nəyisə əldə etməyə çalışmışıq. Vaxtınızı bizə halallıq edin ki, biz gələn reportajlarımızda belə sizlərlə halallığın simvolu olaraq sizlərlə görüşmək o ümidinə qalaq. Hər halda Salman bəy buyurun söz deyiniz, bağışlayın sözünüz Mən sizdə. də təşəkkür edirəm hörmətli Mətləb bəy sizə, dəyərli Turenli kanalın izləyicilərinə ki, vaxtlarını, qiymətli vaxtlarını bizə baxmağa sərf etdilər. Bu vaxtlarından halallıq istəyirəm mən də. Təbii ki, Azərbaycandakı gedən proseslərə inanıram. Uzun illərin siyasətlə məşğul olan bir adamı kimi. Bu inamın həqiqətə çevrilməsini də arzulayıram uca yaradandan. Hesab edirəm ki, bu artıq Azərbaycanın sonuncudan əvvəlki yox, elə sonuncu bir revanşı olacaq. Azərbaycan həqiqətən də 102 il bundan öncə dediyimiz kimi
olan şərqin ən böyük demokratik ölkəsinə çevirəcək. Çünki Azərbaycan xalqı həqiqətən də tolerant xalq olduğu kimi də demokratik dəyərlərə üstün verən bir xalqdır. Azərbaycan xalqı bunu istəyir, bunu sevir. Ona inşallah nail olacaq. Və demokratik olan kimi də həm də biz Qarabağ torpaqlarımızı işğaldan azad etmək gücündə olacağıq inşallah. Bu istiqamətdə bütün Azərbaycan xalqına, Azərbaycanın bugünkü rəhbərinə, Azərbaycanın müxalifətində olan dəyərli partiya liderlərinə, partiya üzvlərinə, sıravi partiya üzvlərinə hamısına təşəkkür edirəm. Bu istiqamətdə hamıya uğurlar arzulayıram və sizə də həmçinin bütün izləyicilərimizə ilk növbədə ən böyük bizim təşəkkürlər bizim bu kanalın izləyicilərinə düşür. Var olun, sağlam olun. İnşallah ümidlərimiz doğrulacaqdır. Çox sağ olun. Teşekkür ederim ve bir daha değerli hemvatanlar, sizlere teşekkür ederim. Çünkü bizi ayakta saklayan rəiyyət nümayəndələridir, sizlərsiz. Her birinizden vaxtınızı bize halal etmeyi sizden xahiş ederim.